Avropa Voleybol Konfederasiyasının idarə heyətinin ilk iclası keçirilib. Dünyanı bürünmüş COVID-19 səbəbindən video-toplantı şəklində keçən ilk iclasa Avropa Voleybol Konfederasiyasının prezidenti Aleksandr Boriciç rəhbərlik edib. Azərbaycan Voleybol Federasiyasının baş katibi, Avropa Voleybol Konfederasiyasının idarə heyətinin üzvü Cəlil Cəfərovun da iştirak etdiyi iclasda 2020-2024-cü illərdə fəaliyyət göstərəcək komissiyaların tərkibi müəyyənləşib. Azərbaycan Voleybol Federasiyasının 3 namizədi: Region İnkişaf Mərkəzinin direktoru Nərgiz İsmayılova Avrokuboqlar komissiyasına, Azərbaycan Voleybol Federasiyasının həkimi Vüsalə Qazımova Avropa Tip komissiyasına, Azərbaycan Voleybol Federasiyasının beynəlxalq əlaqələr şöbəsinin müdiri Mikhail Frişman Avropa İdman Təşkilatı komissiyasına üz seçilib.